İzləyicilər, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evimiz çıxdı satışa Xırdalan şəhərində. Xırdalan dairəsinə çox yaxın bir məsafədədir. İkinci mərtəbədə eyvanla çəkilişə başladıq. Belə bir həyəti var, maşın daxil olan. 4 otaqlı həyət evidir, cüt daşla tikilib. Tam mülkiyyət sənəd kupçadır. Kupça əldədir. İkinci mərtəbənin sanitar qovşağıdır, tam təchizatlıdır. Burada bir yataq otağımızdır. Evin ümumi sahəsi 90 kvadratdan ibarətdir. 4 otaqdan ibarətdir. İkinci yataq otağımız. Lüstrlər, pərdələr hamısı açılıdır. Bu üçüncü yataq otağımıza. Düşürük birinci mərtəbəyə. Belə bir pilləkənlə enirik birinci mərtəbəyə. Burada qonaq otağımızdır birinci mərtəbədə. Belə bir geniş sahəsi var. Ümumilikdə 1,4 sotda tikilib. Bu ev 90 kvadrat evin sahəsidir. Kürsülüdür. Dediyim kimi burada artıq əşyaların yığmaq üçün əlverişli bir sahə var. Birinci mərtəbədəki sanitar qovşağıdır, tam təchizatlıdır. Burada isə bizim mətbəximizdir. Mətbəx belə yeni qurulub, yeni təmir edilib, təmirdən sonra yaşayış olmayıb. Bura isə bizim həyətimizdir. Bax belə bir həyətimiz mövcuddur. Kombi aparatı burada asılıb. Evdə istilik sistemi kombidir. Bütün sayğaçlar qurulu şəkildədir. Baxın çöldən görünüşünü sizlərə təqdim edeyim. Belə bir görüntülü evimiz var. Zirzəmisi də gördüyünüz kimi açıqdır qapısı. Daxil olmaq olur. Ev haqqında ətraflı məlumat almaq üçün bizimlə əlaqə saxlayın. Qiymət aslan bölməsinə qeyd edəcəyik. Sizin də satışda mənziliniz mülkünüz varsa bizlərə müraciət edin. Satışla qısa bir müddətdə yardımçı olaq. Bu günlük bu qədər. Sağ olun. Yeni çəkilişlərdə görüşənə qədər.